Bu ilin yanvar-avqust aylarında ölkəmizə gələn turistlərin sayında da 30% artım var. Bu barədə Dövlət Statistika Komitəsindən bildirilib. Məlumata görə Rusiya, Türkiyə və Hindistandan olan turistlər daha çoxdur. Ötən illə müqayisədə Körfəz ölkələrindən gələnlərin sayı 34,5% artaraq 307,2 min nəfər, Avropa İttifaqına üzv ölkələrdən 27,5% artaraq 67,9 min nəfər, MDB ölkələrindən turist axını 20,5% artaraq 663,6 min nəfər təşkil edib.